Rafael Ağayev. Əsl döyüşçü, idmançı görünüşü var təmsilçimizdə və beləliklə qarşılaşma başlayır. Hücumda olduğu kimi müdafiədə də çox diqqətlidir. Siz onun hərəkətlərinə fikir verin, cəldliyə fikir verin. Ayaq və əllərin hərəkətlərinin vəhdətinə fikir verin. İlk zərbələr yerdə atır. Hələ ki hesab açılmayıb final qarşılaşmasında. İslam Əmrəli oyunlarının, karate yarışlarının bəzəyi sayılmalıdır bu görüş. Və budur! Mükəmməl bir hərəkət, əla bir zərbə. Azərbaycan karateçisindən, amma bir nəfər də alqışlayır idmançımızı. 3-0. Azərbaycan karateçisi öndədir. Çox çətin görüşlər keçirdi. Bununla belə fiziki hazırlığı, fiziki-psixoloji hazırlığı da yüksək səviyyədədir. Necə müdafiə olunur Rafael Ağayev? Buradan da yalnız bir sözlə ifadə etmək olar maçımızın tatami üzərindəki hərəkətlərini. Sadəcə olaraq mükəmməl. Bütün təriflərə layiq bir idmançıdır. Əsl peşəkar. Öz işinin ustası Rafael Ağayev. Daha bir dəqiq zərbə. Bəli, daha bir dəqiq zərbə. 4-0. Üstünlüyünü bir qədər də artırır. Onsuz da final görüşünün favoritidir. Və hal-hazırda inamla qızıl medala doğru gedir. Karyerasında ikinci dəfə İslam Əmrəli oyunlarının qalibi olmağa çox yaxındır. 5 qat dünya çempionu. Bu mənada rekordmendir dünya karatesində. Rekordçudur. Pakistan təmsilçisi hələ ki xal qazana bilməyib bu görüşdə. Və bu da bir növ Rafael Ağayevin ustalığının, yəni hücumda olduğu qədər müdafiədə də mükəmməl döyüşməsinin bir nəticəsidir. Azarkeşlər təbii ki onlar da töhfəsini vermək istəyirlər bu qələbəyə. Alqışlar kəsilmir Azarkeşlər tərəfindən. Mübahisəli bir məqam var və video təkrara baxılır. Və təbii ki, maçlarımızın növbəti qələbələrinə şahidlik edir Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Etiraz qəbul olunmadı. Pakistan təmsilçisinin bir qədər öncəki epizodla bağlı etirazı var idi. Birlikdə hakimlər kollegiyası təkrarı izlədi. Bir çox idman növlərində olduğu kimi karatədə də video təkrarlardan istifadə olunur. Epizodların mübahisəli məqamları təhlil edilir. 15 saniyə var. Səid Qulaq Abbasla Rafael Ağayev arasındakı qarşılaşma. Sanki bu hərəkətlərlə, cəld hərəkətlərlə rəqibini üzərinə doğru çağırır, ancaq necə müdafiə olunur? Hələ heç bir zərbəsi dəqiq olmayıb Pakistan təmsilçisinin. Və bu da son. Bu da son. Zaldakı izdiham Rafael Ağayevin növbəti möhtəşəm qələbəsini göstərir hörmətli tamaşaçılar. Hamı ayaqsa alqışlayır idmançımızı. Və bu qələbəyə hamımız birlikdə şahidlik etdik. Bu qələbəyə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev də şahidlik etdi. Və Azərbaycan idmanı, Azərbaycan karatesi növbəti böyük səfərini qazanır. Bakı İdman Sarayında yazılan bir tarix və bu tarixi yazan nəinki ölkəmizin,
dünyanın en güçlü karateçilerinden biri sayılan Rafael Ağayev'di. Onsuz da finalda galip geleceği gözlenilirdi. Hiç kim demək olar ki, hiç kim buna şüphe etmirdi. Yalnız her hansı bir zədələ başka bir rəqam buna mani olabilirdi ve bu da Rafael Ağayev'den azarkeşlere xüsusi bir jest, teşekkür jestiydi bu. Ama intizarla Rafael Ağayev'in medalı alacağı anı gözləyir. Pakistan temsilçisine hal-hazırda gümüş medal verilir. Sadi Ulam Abbas ve gözlenilen an. Qızıl medalın sahibi, 5 qat dünya çempionu, ikinci dəfə karyerasında İslam oyunlarının galibi olan, Avropa oyunlarında yadınızdadırsa, göz yaşlarını saklayabilməmişdi mükafatlandırma mərasimində. Himnimizi söyləyərkən, bu dəfə də yəqin ki, sevinç gözyaşları olacaq Rafael Ağayev'dən ve Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev ona da qızıl medalı təqdim edir. Təbrik etdi ölkə başçısı 5 qat dünya çempionumuzu ve Rafael Ağayev'in şərəfinə Azərbaycan Respublikasının dövlət himni səslənəcək. Ladies and gentlemen,